fəxri üzvlərindən bir neçəsi bu səhər studiyamıza dəvətlidir. Amma biraz əvvəl məşq zamanı biz onların ifasını eşitdikdə sanki böyük bir ansambl çıxış edir və ifanı səslənir deyə fikir yarandı. Hazırda onlar canlı efirdə artıq ilk dövrələrini isə təqdim etməyə hazırlar. Bəli, bizim musiqi qonağımız Ayşə Mehdivada Azərbaycan televiziyasının solisti, televiziya, muğam televiziya müsabiqəsinin laureatı və onun sənət dostları. Onları da salamlayırıq. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Və buyurun, meydan sizindir. Təşəkkür edirik. Sonra da deyirlər səhər-səhər canlı ifa etmək bir o qədər də asan iş deyil. Amma istedad və səs imkanları olanda bunu həyata keçirmək mümkündür. Necə ki, solistimiz bunu həyata keçirdi.